Ukrayna Prezidenti Vladimir Zelenski Rusiya Prezidenti Vladimir Putini Donbasda görüşə dəvət edib. Zelenski bu təklifi Telegramda çıxışı zamanı səsləndirib. O bildirib ki, atəşkəsin bərpası Normandiya dördlüyü və təhlükəsizlik alt qrupunun iclaslarında müzakirə edilib. Orada vəziyyəti mümkün qədər dəqiq görmək və anlamaq üçün təmas xəttinə gəlmək təklifi də var idi. Hər ay ora gedirəm. Cənab Putin, daha da irəli getməyə və sizin müharibə olan Ukrayna Donbasının hər yerində görüşməyə dəvət edirəm. Ukrayna lideri əlavə edib ki, Kiyevin Ukrayna sərhədləri yaxınlığında Rusiya qoşunlarının hərəkətlərindən narahatdır. Ukrayna müharibə istəmir, lakin buna hazırdır. Bizim prinsipimiz sadədir. Ukrayna birinci olaraq müharibəyə başlamaz, amma sonuncu addım atır.